Şəhid ailələrinə prezidentin ali təqaüdlərinin, pensiya və müavinətlərinin təyinatlarının aparılması prosesi davam edir. Son bir həftədə şəhidlərin artıq mümkünsə qədər ailə üzvünə təqaüd, pensiya və müavinətlərinin təyinatları aparılıb. Bugündən isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən milli qəhrəmana və ya ailə üzvlərinə müavinət və təqaüdlərin, həmçinin şəhid ailəsi üzvlərinə müavinət və təqaüdlərin təyini də daxil olmaqla daha 4 proaktiv xidmət istifadəyə verildi. Beləliklə, proaktiv xidmətlərin sayı 31-ə çatdı. Həssas qruplar şəhid ailələri ilə bağlı xidmətlərin elektronlaşması xüsusilə diqqətə saxlanılır. Ötən il əvvəlindən ölkəmizdə ilk proaktiv xidmət kimi pensiyaların, sonralar isə bir çox müavinət və təqaüdlərin elektron qaydada təyinatına başlanılıb. Həmin vaxtdan 2020-ci il dekabrın 1-nə kimi 120 minədək şəxsə pensiya və müavinət, təqaüd elektron qaydada təyin olunub. Bu qəbildən olan ailələrə veriləcək mənzil və avtomobillərin sayı da açıqlanıb. Dövlət başçısının tapşırığına uyğun olaraq şəhid ailələri və Qarabağ müharibəsi əlilləri üçün mənzil proqramı bu il üçün də uğurla icra edilməkdədir. Bilirsiniz ki, bu il rekord sayda 1500-ədək mənzil və fərdi ev təqdim edilir şəhid ailələrinə və müharibə əlillərinə. Artıq 1100-dən artıq mənzil və fərdi ev şəhid ailələrinə və müharibə əlillərinə təqdim edilib. İlin sonuna dək bu proses tam icra ediləcək. Həmçinin avtomobillə təminat proqramı çərçivəsində müharibə əlillərinə ilin sonuna dək 400 avtomobilin verilməsi nəzərdə tutulub. Bu proses də uğurla davam etməkdədir. Eləcə də qeyd edilən vətəndaşlar təqaüd, pensiya və müavinətlərlə təmin edilirlər. Bununla yanaşı, əlçatanlığın təmini və məmur vətəndaş təmasının sıfır endirilməsi məqsədi ilə iki yeni elektron xidmət, dövlət sosial sığorta sistemində xüsusi hesabın aktivləşdirilməsi, dövlət sosial sığorta şəhadətnaməsinin dəyişdirilməsi və ya dublikatının verilməsi üçün müraciətin qəbulu elektron xidmətinin tətbiqinə də başlanılıb. Daha bir yenilik elektron arayış xidmətlərinin verilməsi ilə bağlıdır. Milli qəhrəman ailə üzvü olması barədə şəxsə elektron arayışın təqdim etməsidir. Şəhid ailə üzvü olması barədə arayışın təqdim edilməsidir. Fəxri adla bağlı məlumatlardır. Əmək veteranı olması barədə arayışın verilməsidir və övladlığı götürmə ilə bağlı arayışın təqdim edilməsidir. Biz artıq öz Nazirliyin mərkəzləşmiş elektron informasiya sisteminin tərkibində şəhidlərin reyestrini formalaşdırmışıq, milli qəhrəmanların reyestrini formalaşdırmışıq, onların ailə üzvləri ilə bağlı reyestrləri formalaşdırmışıq ki, bu reyestrlərin formalaşdırılması həmin sosial həssas qrupda olan şəxslərin və ya dövlət tərəfindən müəyyən güzəştlər nəzərdə tutulan şəxslərin həmin xidmətlərə daha əl çatan olmasına imkan yaradacaq. İlin sonuna dək daha 10 növ elektron arayış xidməti istifadəyə veriləcək. Bununla da elektron arayışların sayı 30-a çatdırılacaq.